Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alihi tahirin. Salam aziz tamaşaçılar, değerli həmvətənlər. Qadirxum bayramı münasibətilə bir araya gəldiyimiz bir gündə xoş gördük sizi. Mən ilk növbədə bu aziz bayram münasibətilə İmam Zaman ağanı, bütün dünya müsəlmanlarını və xüsusilə sizi səmimi qəlblə təbrik edirəm. Keçən verilişlərdə də qeyd etdiyim kimi bu çox gözəl bir bayramdır, həddindən artıq böyük bir bayramdır. Bugün bu bayramda, bu əziz gündə, bu əlamətdar gündə İslam dini formalaşıb, İslam dini kamilləşib və Allah Rasulunun 23 illik zəhməti bu gündə öz məqsədinə, hədəfinə nail olub. Buna görə də biz bu günü böyük ehtiramla yad etməliyik və hamımız çalışmalıyıq ki, Qadirxum missiyasını, Qadirxumun mesajını bütün dünyaya çatdıraq və bütün insanlara bu gündən xəbərdar edək və özümüz də Həzrət Əli əleyhissalamın və digər imamların həqiqi davamçılarından biri olduq və bugünkü verilişimizdə də keçən verilişlərin davamı olaraq Qadirxum hadisəsi ilə əlaqədar söhbətimizi davam etdirəcək və bu yöndə olan bir çox maraqlı məqamlara toxunacaq. Mən hazırda istərdim ki, dəyərli qonağımı sizə təqdim edim. Qonağımız İlahiyyatçı alim Hüccətül İslam və Müslümin Eldar Əlifzadədir. Salam Eldar müəllim, xoş gördünüz. Aleyküm selam ve rahmetullah ve berekatuhu. Çok sağ olun Niyamettin müəllim. Mən de bu büyük bayram münasibetiyle sizi ve hemsinin tamaşaçılarımızı, ümumiyyatla bütün dünya müsəlmanlarını təbrik deyirəm ve xüsusi təbrikimi ilə buradan mən sahibimiz, Mövlamız Hazreti Veliyullahul Azam İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifə getirirəm. İnşallah Allah təbarək və təala bu böyük bayramı bizim hamımız üçün mübarək etsin. İləyəmin. Əziz tamaşaçılar, qısa bir fasiləmiz var. Fasilədən sonra söhbətimizi davam etdirəcək. Əziz tamaşaçılar, Qadirxum hadisəsi ilə əlaqədar hazırlanmış veriliş istəyirsiniz. Qeyd etdim ki, bugünkü verilişimizdə də biz bu hadisə ilə əlaqədar müxtəlif məqamlara işarə edəcəyik. Biz keçən verilişdə, ötən verilişlərimizdə bu hadisə ilə barədə danışdıq və müqəddimə olaraq digər bu hadisəyə aidiyyəti olan digər məsələlərə toxunduq. Onlardan biri də həm əhl-i sünnə və həm də şiə mənbələri və imamın seçilmə meyarlarıdır. Yəni şiə mənbələrinin əsasən, şiə prinsiplərinin əsasən imam hansı prinsiplərə əsasən, hansı meyarlərə əsasən seçilir və yaxud əhl-i sünnə məhsəbinə görə imam necə seçilməlidir və həmçinin Quran-ı Kərimdə Həzrət Əli əleyhissalam barədə və digər imamlar barədə ayələrin olub-olmaması barədə danışdıq və dəyərli qonağımız məlumat verdi ki, həqiqətən də Həzrət Əli əleyhissalamın adı Quran-ı Kərimdə çəkilməsə də, amma bir çox ayələr Həzrəti Əli əleyhissalama aiddir. Və digər məsələlərdə danışdıq və verilişimizin sonunda biz Qadirxum hadisəsi barədə danışdıq və qeyd etdik ki, Qadirxum hadisəsi Zilhicə ayının 18-də baş verib və bu Peyğəmbərin Hüccətül Vida adlandırdığı həc ziyarətinin sonunda Qadirxum deyilən bir məkanda baş vermişdi və həmən o hadisədə Peyğəmbər Allahın Rasuluna bir ayə nazil olur və ondan sonra Allahın Rasulu Həzrət Əli əleyhissalamın əlini qaldırır, onun Mövla kimi, ondan sonraki canişin kimi tanıtdır və bu mövzunu dəyərli qonağımız vasitəsilə bu gündə davam etdirəcək və eyni zamanda digər mövzulara da toxunacaq. Eldar müəllim, buyurun, davam edin. Əuzu billah minəşşeytanirracim, bismillahirrahmanirrahim və bihi nəstəin, innəhu xeyri nasirin və mu'in və sallallahu alə seyyidina Muhammedin və alihittahirin. قال الله تبارك وتعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم
اليوم أكملت لكم دينكم وأتممت عليكم نعمتي ورضيت لكم الإسلام دينا. قال رسول الله صلى الله عليه وآله وسلم الله أكبر على إكمال الدين وإتمام النعمة ورضي الرب برسالتي والولاية لعلي بن أبي طالب من بعدي. Buyurduğunuz kimi biz öten verilişimizdə artıq Qədir-Xum hadisəsini tamaşaçılarımıza çatdırmağa başladıq. Mümkündür və tamaşaçılarımız bu barədə ümumiyyətlə icmal şəkildə də olsa tanışdırlar Qədir-Xum hadisəsi ilə. Mən ibtidada, yəni bu ümumiyyətlə bu hadisəni danışmadan öncə bir mətləbi və bir nöqtəni tamaşaçılarımıza çatdırmaq istəyirəm. O da bundan ibarətdir ki, biz ki deyirik ki, Qədir-Xum bayramı həqiqətən bütün müsəlmanlara təbrik olsun. Bu bir növ, mən istəmirəm deyəm ki, təhmili bir söz deyil. Sənəd üzündən istəyirik deyək ki, bu bütün müsəlmanların bayramıdır və ən böyük bayramdır. Hətta biz təsəvvür edək və fərz edək ki, bizim burada istədiyimiz Həzrət Əli əleyhissalamın barəsində gəlmiş müəyyən detallarla, müəyyən sənədlərlə onun imamətinə dəlalət edən nəsləri kənara qoysaq da belə. Qədir-Xumu biz hətta tənəzzül etsək desək ki, onun imamətinə dəlalət etmir ki, həqiqətən edir, buna şübhə yoxdur. Əgər bu cür tənəzzül etsək, amma Qədir-Xum hadisəsinin barəsində ki, Həzrəti Əli əleyhissalamın fəziləti barəsində nazil olub, bir nəfər bunda şübhə etməyib. Heç kim bunu inkar edə bilməz. Hətta bir sıra sünni alimlərinin kitablarında mən mütaliə edirdim ki, dəqiq yadımda deyil hansı kitabdır, qabaqlar olub bu mütaliə. Hətta bunun sənədinin araşdırmasında belə bir söz söyləyir ki, hətta Qədir-Xumu əgər Qədir-Xum hadisəsinin əslini bir kəs istəsə, əsl hadisəni kənara qoyaq, inkar edə, qəbul etməyə, onda görək ki, İslamda bütün hadisələri qoyaq kənara. Çünki Qədir-Xum qədərində olan sənəd baxımından bizim elə bir hadisəmiz yoxdur ki, İslamda. Gün kimi aydın, bəlkə də gündən də bu aydındır. Yəni, bu Həzrət Əli əleyhissalamın əsl fəzilətinin və onun üstünlüyünün gəlməsi barəsində sünni şiyə bir kəs bunda şəkki şübhəsi yoxdur. Və elə ona görədir ki, sünni tarixlərinin və sünni hədislərinin və mənbələrinin özünə əsasən Ömər və Əbu Bəkrin Həzrət Əli əleyhissalamı orada təbriki vardır ki, deyirlər bu Peyğəmbər Həzrət Əli əleyhissalamı bu imamət və vilayət məqamına mənsub etdikdən sonra Ömər və bunu Əbu Bəkirdən də nəql edirlər ki, Həzrət Əliyə ərz etdilər, bəxin, bəxin nəkə ya Əli, əsbəxtə və əmsəytə, məvla kulli müminin və müminə. Sən artıq bu gündən etibarən, afərin olsun sənə, təbrik deyirik sənə ya Əli, sən artıq bu gündən, bugünkü gündən sən bizim və bütün mömin kişilərin və qadınların ağası oldun, mövlası oldun. İnşallah bu mövla sözünün üzərində lazımdır biz gələn söhbətlər, bu tədrizin söhbətlərimizdə işarə edək ki, biz istəyəcək ki, bunu isbat edək ki, inşallah mövladan məqsəd burada xəlifə və hökmran mənasındadır, yəni əmir mənasındadır. Bəs bu barədə heç bir şübhə yoxdur ki, bu bütün müsəlmanlar bunu haqdır, bayram tutsun və layiqdir və zəruridir ki, bayram kimi bilsinlər. Amma sadəcə olaraq bu ixtilaflar vardır ki, inşallah Allah təbarək və təala özü qəlblərimizi həqiqəti qəbul etmək üçün özü qəlblərimizə zəmin yaratsın və bu həqiqəti tapaq. Qədir hadisəsinin əslində gələndə, ötən verilişimizdə də icmal şəkildə buna işarə etdi ki, artıq hicrətin 10-cu ilində Peyğəmbər Rəsul Əşrəm sallallahu aleyhi və aleyhi və səlləm Mədinədə elan etdirdi ki, bu həcc mərasiminə gedir və dediyimiz kimi, ümumiyyətlə müsəlmanlar üçün belə bir fürsət hələ gəlməmişdi ki, o zamana qədər Peyğəmbərlə yanaşı, Peyğəmbərlə birgə həcc mərasiminə getsinlər, həcc ziyarətinə getsinlər və onunla birlikdə həcc ziyarətini yerinə yetirsinlər və ilahi hökmləri, həcc mərasiminə aid olan ilahi hökmləri əməli formada Peyğəmbərdən öyrənsinlər. Bu, böyük şans idi onlar üçün, birinci və axırıncı şans idi. Ona görə də çox
rəğbətlə müsəlmanlar bunu qəbul etdilər və axın-axın gəldilər Peyğəmbərin kənarına. Və dediyim kimi, kitablarda 90 mindən 120 minə qədər bu səfərdə, Peyğəmbərin bu səfərində iştirak edənlərin ədədləri, rəqəmləri, sayı orada vurğulanır. Və hətta bir sıralar deyir ki, bu təkcə Mədinədən gedənlərdir. Hələ digər yerlərdən, Hicazın digər yerlərindən və digər müsəlman ölkələr. Yaşayan ölkələrdən gələnlər bu saya aid deyil. Yəni, çox bir şəxs, yəni bu keçmişi olmayan belə bir ziyarət olub. Nəhayət gedib Peyğəmbər Rəsul Əşrəm sallallahu aleyhi və səlləm səhabələrlə hədisi tamamladıqdan sonra geri dönərkən Qədirxum deyilən bir çöldə, ki yazırlar coğrafiya baxımından da çox isti bir yer olur. Artıq istəmirəm, yəni bu lazımdır bizim sözümüzdə. İstəyir, Peyğəmbər orada xalqı saxlayır orada. Lazımdır əlbəttə işarə edək onun isti olmasına. Yəni isti olmaqla baxmayaraq, buna baxmayaraq Peyğəmbər zəruri bir mətləbi xalqa çatdırmaq üçün xalqı orada icbari şəkildə saxlayır. İsti bir çölündə. Ağacsız bir yerdə, əlbəttə tək yazırlar, xurma ağacları da ətrafda var idi, amma eyni zamanda çöl bir səhralıq olan bir yerdir. Orada Allahın vəhy mələki Peyğəmbərə nazil olur və təbliğ ayəsini Qədirxumda Peyğəmbərə nazil edir ki, dedik, Maidə surəsinin 67-ci ayəsidir. Əuzu billah minə şeytanir rəcim. Yə əyyuhər rəsul, bəlliq ma unzlə iləyke min rabbik, fəin ləm təfəl, fəmə bəlləqtə risalətə. Vallahu yasimukə minən nas. Ey Allahın, ey Rəsulum, ey Rəsul, sənə çatdırdığımı xalqa çatdır, sənə nazil etdiyimi, vəhy etdiyimi xalqa çatdır. Əgər bu dediyimi etməzsənsə və xalqa çatdırmazsansə, sən keçmiş risalətini yerinə yetirməmsən. Bir növ, necə deyək, təhdidamız əgər sözüm səhv olmasa, təhdidamız olaraq Peyğəmbərə yanaşır. Əlbəttə istəmir deyə ki, Peyğəmbər bunu gizlədir və ya gizlədir. Burada bu ayənin bu forması, bu formada gəlməsi, bunu istəyir, bilir ki, bu çox mühüm bir işdir və Peyğəmbər də o şəraiti nəzərə almaqla bunu xalqa çatdırmaqda ehtiyat edirmiş. Bu ayə istəyir, onu yetirsin. Və Peyğəmbər bu təbliğ ayəsi nazil olduqdan sonra, Maidə surəsinin 67-ci ayəsi, nazil olduqdan sonra əmr edir ki, artıq bu çöldə dayanılsın və qarşıda gedənlər qaytarılsın, gözlənsinlər, arxada qalanlar bunlara çatsınlar və Peyğəmbər əmr edir ki, bir mənbər hazırlasınlar və orada dəvələrin, atların yəhərlərindən bir hündür bir yer hazırlayırlar və çox bir hündür və bunu da deyirlər ki, Peyğəmbər istəyirdi, bütün şəxs Peyğəmbəri Və həmçinin Həzrət Əlini tanıtdıran zaman həm gözü ilə görsün, həm Peyğəmbərin kəlamını onların qulağına vasitəsiz olaraq ən az orada iştirak edənlərin qulağına yetişsin. Və yazılar bundan qabaq zöhr əsr namazın cəm şəkildə orada, həm cəmaatla, həm cəm şəkildə, yəni birlikdə, zöhrün ardıcı fasilə vermədən əsri birlikdə cəmaatla qıldı, sonra mənbərə çıxdı, bu dediyimiz hazırladığı mənbərə çıxdı və Xütbəni başladı. Müfəssəl və təfsilatlı, geniş bir xütbədir. Allaha həmd və səna oxuduqdan sonra Allahın bir sıra halalların, bir sıra haramlarını və əhl-i beytini sifariş edir. Hətta məşhur və məruf olan Səqəleyn hədisini, ki, inni tarikum fikumus Səqəleyni kitabəllah və idrəti, əhl-i beyti, ki, mərufdir, inşallah biz bu xütbədə də işarə edəcək bəzi yerlərə istidlal edəndə bu hədisi də orada oxuyur, hətta əhl-i sünnənin öz mənbələrinə əsasən sonra yetişir bir sıra neymətləri saydıqdan sonra yetişir Həzrət Əli əleyhissalamı tanıtdırmağa ki mən burada hal-hazırdakı inşallah biz işarə edəcək sünni mənbələrinə hal-hazırdakı oxuduğum mənbə əlbəttə şiə mənbəyindəndir mən istəyirəm o əsl mətləri çatdıram sonra müəyyən yerlərinə biz istinad edəcək hətta sünni mənbəyinin özündən də istifadə edəcəyik Gəlir axır burada yetişir Həzrət Əleyhissalamı tanıtdırmağa xalqa istəyir bu mühüm bir mətləbi xalqa çatdırsın. Buyurur, Əyyuhənnaz, mən əvlabikum min ənfusikum. Sizin özünüzdən çox daha da sizə vilayəti olan
və hökmü olan şəxs kimdir? Qalu Allah və Rasuluh. O, hamı dedi ki, Allah və onun Rasuludur. Bu hissə ki, deyirəm, yəni təkcə Şiyə mənbəyinə aid deyil, inşallah biz oxuyacağıq ki, onlarla bu hissə sünni mənbəyində də gəlmişdir. Sonra buyurur, ələ, agah olun. Fəmən kuntu mövla, fəhada aliyyun mövla. Mən hər kimin mövlasıyam, hər kimin hakimiyəm və əmiriyəm. Fəhaza əliyyum mola. Fəhazadan məqsəd budur ki, yəni əli ilə də işarə edir. Ki, bu əli onun mövlası, hakimi və əmridir. Hətta varımızdır rəvayətlərdə, elə bu xütbədə də gəlmişdir ki, əlini qaldırır Həzrəti Əli əleyhissalamın. Bəzi sünni mənbələrində vardır ki, hətta əlini, Əli əleyhissalamı Peyğəmbər iki əli ilə yuxarı qaldırır bir cürə ki, deyirlər ki, Həzrət Əli əleyhissalamın ayaqları Peyğəmbərin dizinə qədər gəlib çıxır. Yəni, o qədər iki əli bunu sünni mənbələri qeyd edir. Ki, xalqa göstərsin ki, Fəza Əliyyun, Mövla, bu əli sizin mövlanız və əmrinizdir. Sonra dua edir, ilahi, onunla dost olanlarla dost, düşmən onlarla düşmən, ona kömək edənlərə kömək, onunla onu xar edənləri xar et. Sonra buyurur Peyğəmbər, Məaşirən naz, Hada Əliyyun əxi, ey cəmahat, bu əli mənim qardaşımdır və vəsiyi, mənim vəsimdir. Məndən sonra vəsi bunu qərar verirəm. Və vai elmi, mənim elmimin xəzinəsidir və xəlifəti, mənim xəlifəmdir. Ki, bu xütbədə bu xəlifə sözü gəldiyinə görə də mən bunu istədim, qeyd edim. Və xəlifəti fi ümməti, mənim ümmətimin arasında xəlifəmdir. Ələ mən amənə bi. Hər kəs ki, mənə iman gətirir, onun xəlifəsidir. Və ələ təfsiri kitabillah, əzzə və cəllə və da'i iləyhi. Vəl-amilü bma yərzahu, vəl-muharibu lə-əqdahi. Həzrət Əl-İslamı burada tərif edir ki, Quranın təfsirçisidir və Allahın razı olduqlarına əməl edəndir, Allahın düşməni ilə müharibə edəndir, vəl-müvadi alə taatihi, onun itaətini sevəndir və nahi əmməsiyyəti, onun günahlarından nəhidəndir. İnnəhu xəlifətu rəsulillah, o Allahın rəsulunun xəlifəsidir və əmirul müminin. Möminlərin əmiridir, əmiri möminindir. Vəl imamul hadi minəllah, Allah təbarək və teala tərəfindən seçilmiş hidayət edici imamdır. Yəni bu, mənim əlimdə olan mənbə əsasında artıq yəni bu şübhələr ki, sizin suallarınızda da təbii olacaqdır və biz özümüz də burada tərh edəcək əhl-i sünnə tərəfindən, artıq bu şübhələr burada yeri yoxdur. Biz əgər bundan sonra şübhələr barəsində danışırıqsa, bir sıra yəni onların mətləblərində olmayan və ya başqa bir cür təvil olunan hədislər əsasında istəyirik şübhələrə cavab verək. Qatilun nakisinə vəl qasidinə vəl mariqin ki, Həzrət Əli İslamın o üç müharibəsindən xəbər verir ki, Cəməl döyüşündə, Süffeyn döyüşündə və Nəhrəvan döyüşündə olan o insanlarla, o mühariblərlə Həzrətin müharibə etməsidir ki, sonra burada maraqlı bir yerlər var, icazənizlə, əgər vaxtımız varsa, mən onlara da işarə edeyim. Vaxtımız çox azdır, bir qısa fasiləyə keçəcək, imkan varsa, yəni, fasilədən sonra işarə edək. Əziz tamaşaçılar, bir qısa bir fasiləmiz var, fasilədən sonra söhbətimizi davam etdirəcək. Əziz tamaşaçılar, Qədirxum hadisəsi ilə əlaqədar hazırlanmış bildirişi istəyirsiniz. Qonağımız İlahiyyatçı Alim Hüzzətli İslam Vəli Müslümin Eldar Əl-Hüseynzadədir. Buyurun, Eldar müəllim, davam. Bəli, bu Peyğəmbər Rəsul Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin Qədirxumda oxuduğu xütbənin bəzi parçalarına işarə edirik. Peyğəmbər xütbənin bu hissəsində buyurur, Allahümme innəkə ənzəltəl ayətə fi aliyyin. İlahi, sən bu ayəni əlinin barəsində nazil elədin, işarə edir ikmal ayəsinə. Əliyin, fi əliyin vəliyikə əndə təbiyini zalik və nəsbikə iyyahu lihadəl yəvm, əliyəvmə əkməltu ləkum dinəkum və ətməmtu aləykum ni'məti və rəzitu ləkum l-islamə dinə. İlahi, sən bu ayəni
Ali'nin barəsində bugün nazil etdin ki, bugün sizin sen, bugün mən kamil elədim sizin dininizi və neyməti sizin üçün tamamladım və İslam dinini kamil şəkildə sizin üçün İslam dininin olmasına razı oldum. Və qultə, ilahi sən həmsinin demisən, innəddini indəllah əl-İslam. Demisən bir yerdə ki, Allahın yanında din yalnız İslam dinidir. Başqa bir yerdə və qultə demisən, və mən yəbtə qeyrəl-İslami dinən fələn yox bəl. Fələn yok belə minhu və huva filə ahirəti minəl xasin. Hər kəs İslam dinindən başqa bir dini qəbul edərsə, ona bu qəbul olunmayacaq və ahirətdə ziyan görənlərdən olacaq. Çox gözəl yer, həssas yerlərə Peyğəmbər istəyir işarə etsin. Yəni din, əl-yəvmə əkməltu ləkum dinəkum, istəyir deyək ki, dininizi əlinin vilayəti ilə kamil etdim. Bir yerdə buyurur ki, din təkcə, bu həmin din İslam dinidir. İslam dinin də kamil olması əli ilədir. Hər kəs İslam dinini qəbul etməsə, qiyamətin günündə xasirlərdən olacaq və ziyankarlardan olacaq. Peyğəmbər buna işarə etmək istəyir. Məxsusən Həzrət Əli İslamın vilayətini qəbul etməyənlərə istəyir deyək ki, siz ahirətdə zəlalətdə olacaqsınız. Allahumma inni uşhiduka anni qad ballaght. İlahi pərvərdigara, mən şahid tuturam, şəhadət verirəm ki, sənin dediklərini mən ümmətimə çatdırdım. Məaşirən nas. İnnəmə əkməlallah azza və cəllə dinəkum bi imaməti. Ey cəmaat, həqiqətən Allah təbarək və teala sizin dininizi əlinin imaməti ilə, bi imaməti, imaməti ilə kamil etdi. Fəmən ləm yətəmmə bihi və bimən yəqumu məqaməhu min vuldi min sulbihi ilə yəvmil qiyamə və l'ərzi aləllah azza və cəllə fəulaikəlləzini həbdət əmaluhum fiddunya və l'axirə. Hər kəs bunun imamətini qəbul etməyə. Fəmən ləm yətəmmə bihi və bimən yəqum məqamə. Hər kəs əlinin imamətini qəbul etməyə və hər kəs əlidən sonra olan min vuldi min sulbihi və əlinin sülbündən olan mənim övladlarımın imamətini qəbul etməyə qiyamət günündə həbitət əmalıhum. Fiddunya və l-axirə. Həm qiyamətdə, həm dünyada onun əməlləri məhv olacaq, aradan gedəcək və finnarihum xalidun və həmçinin təkid edir ki cəhənnəm odunda bunlar əbədi yaşayacaqlar la yuxaffafu anhumul azab və lahum yunzarun ki əzabları azalmayacaq ki yenə də çoxdur mən xütbəyə işarə etmək istəmirəm bu bir sıra sərih yerlərinə istədik burada işarə edək sonra Peyğəmbər bu xütbəni oxuduqdan sonra yəni Həzrət Əli İslamı xalqa tanıtdırdıqdan sonra bu ayə dediyimiz ikmal ayəsi nazil olur ki Peyğəmbər də xütbəsinin arasında davam verir və bu ayəni də oxuyur ki mən sizin dininizi kamil etdim bu günləri və razı oldum ki İslam dini sizin dininiz olsun və bundan qabaqçı ayədə də buyurur ki Əl-yəvmə yəəsəlləzine kəfəru artıq kafirlər, onlar ki elə bilirdilər Həzrəti Muhammed sallallahu aleyhi ve sellem gedməklə kafirlər, yəhudlər gedməklə Peyğəmbər artıq onun dinini də qurtaracaq, nə qədər ki Peyğəmbər var dini hakimdir bizə hökmranlıq edir bu şəxslər hamısı artıq bu seçimlə məyus oldular və dediyimiz kimi bunun əsl bu hadisəni sonra Peyğəmbər iblaq deyir ki burada olmayanlar qayiblər, burada olanlar hazırlar, qayibləri olmayanlara da xəbər etsinlər bu deyir. Bu da təbii ki, bu hadisənin böyük əhəmiyyət kəsb etməsini göstərir. Elə bilmirəm, siz söhbətiniz əsnasında qeyd etdiniz ki, bu hadisənin sənədi o qədər möhkəmdir ki, gündən aydındır və yaxud bu hadisəni inkar etmək istəyən şəxslər gərək bütün İslam hadisələrini, digər hadisələrini inkar etsin. O qədər bunun sənədi möhkəm və tutarlı dəlillər burada var. Həm əhl-i sünnə mənbələrində, həm də ki, şiə mənbələrində. Yeri düşər də ki, Əhl-i sünnə mənbələrinə işarə edək, yəni hansı əhl-i sünnə mənbələrində bu hadisə gəlib və hansı nə qədər təfsilatı ilə gəlib? Bu oxuduğunuz Qədir xütbəsi genişliyində əhl-i sünnə mənbələrində gəlib və yaxud onlarda qısadır və daha çox gözəldir. Bu qədər də elə bilirəm ötən verilişimizdə dedik ki, əsl Qədir xum hadisəsinin əslinin rəvayət kimi nəql olunmasını
110 və bir sıralarının tədqiqatına əsasən 120 səhabə nəql edir. 84 tabi'in nəql edir, 360 mühəddis nəql edir. Yəni, sənəd çox möhkəmdir. Əsl hadisə. Burada səhabədən məqsəd, artıq məlumdur o şəxslər ki, Peyğəmbərin ətrafında kənarında olublar. Tabi'in o şəxsə deyilir ki, Peyğəmbəri görməyiblər, lakin Peyğəmbərin səhabəsi ilə oturduru ediblər, onlarla birlikdə olublar. Yəni, rəvayəti birbaşa Peyğəmbərin səhabəsindən nəql edənlərə tabi'in deyirlər. Və mühəddis ki, onlardan sonra gələn ümumiyyətlə mühəddislər, hədis nəql edənlər sayı 360. Və əsl kamil formada da gəlməsə, yəni mən bu oxuduğum bir hissəsini əlbəttə parçasına işarə etdim. Bəli, bunların bir hissəsi var, şübhəsiz var, müraciət olunmalıdır, mən də bir sırasının adresini işarə edəcəm. Və bir sıraları da, bir hissəsi də yoxdur. Biz ümumiyyətdə əhl-i sünnə mənbələrin gəzəndə pərakəndə şəkildə Qədir Xum hadisəsin əhl-i sünnə mənbələrində görürük ki, misal üçün Səhih-i Müslimdə Qədir Xum hadisəsində hansı hədis nəql olunsa yaxşıdır? Səqleyn hədisi. Peyğəmbər Rəsulə hansı yerdə nəql edir? Səhih-i Müslimdə, indi mən adresində qeyd etmişəm, deyərəm burada, Həzrət Əl-İslamın fəziləti barəsində olan yerdə, nəql etdiyi yerdə Səqleyn hədisini nəql edir. Amma çoxları bu mən kuntu mollah fəhaza əliyyum mollah ibarəsinə ki, bizim əsl, yəni istinad etdiyimiz yer Qədir Xum hadisəsində oradır. Yüzlərlə məsdər və mənbə biz göstərə bilərik ki, əhl-i sünnə mənbəyində, kitablarında bu mövcuddur. Mən icazənizlə burada yaddaş etdiyim bir neçə, mən burada əhl-i sünnə mənbəyindən adreslər deyim tamaşaçılarımızın hüzuruna. Ki bunlar, bu ibarələr, bu adreslər təkcə mən kunt mollah fəhaza aliyyun mollah ibarəsinin mənbələridir. Yəni, bu oxuyacağım bir neçə mənbədə, yəni, əlbəttə yüzlərlə mənbədə, mən hamısının adını burada çəkə bilmərəm. Səva'iqul muhriqə, Ustul Qabə, bunlar məruf kitablardandılar. Musnədi Əhməd ibn Həmbər. Əlbəttə, bəzilərində tam adreslərinə burada işarə edim. 4-cü cilddə səhifə 218-də gətirmişdir. Fəzailu Səhabə, yenə də bu İmam Əhməd ibn Həmbəldəndir. 2-ci cildində səhifə 596-da gətirmişdir. Sunəni İbn Macə, 1-ci cilddə səhifə 45-də gətirmişdir. Kənzül Ummal, məruf hədis kitabıdır. 5-ci cilddə səhifə 290-da gətirmişdir. Həmçinin 13-cü cilddə də bunu qeyd etmişdir. Səhifə 134-də. Təfsiri Durul Mənsur, Təzkirətul Xəvas, Müstədrəkül Səhihin, Əl-Bidayə və Nəhayə, həmçinin Təfsiri Kəbir Fəxri Razi, ki çox əhl-i sünnənin böyük alimlərindən, dahi alimlərindəndir. Sunəni Termizi, 5-ci cild səhifə 633-də. Feyzul Qadir, Təfsir Məzhəri, Təfsir Ruhul Məani, Təfsir Yəqubi, Mənaqib-i Xarəzmi, Siri-i İbn Kəsir və s. ki, bu adların çəkdiyim kimi, mən bir sırlarının nümunə ünvanı ilə adını çəkdim. Yüzlərlə bu cürə kitabları biz ad çəkə bilərik ki, Mən kuntu mollah fəhaza əliyyun mollah ibarəsini Qədir Xum hadisəsi üçün qeyd etmişlər ki, Peyğəmbər Rəsulü Əkrəm sallallahu aleyhi ve sellem Qədir Xumda bunları nəql etmişdir. Yəni, bunun əsl olmasında, Qədir Xum hadisəsində olmasında və Həzrət Əli əleyhissalamın barəsində olmasında və Həzrət Əli əleyhissalamı Peyğəmbər Mövla kimi xalqa tanıtdırmasında və ona itaət etməyə əmr etməsində heç bir şək şübhə yoxdur. Təkcə digər şübhələr vardır ki, inşallah söhbətimizin davamında biz onlara işarə edərik.
Siz mən diqqət yetirdim, ondan çox əhl-i sünnə mənbələrindən səbəb sənəd göstərdiniz və demək olar ki, onları davam etdirmək də olardı və daha çox sənəd göstərə bilərdiniz. Və yaxud həm də qeyd etdiniz ki, 110 sahabə və bəzilərinin tədqiqatına sonra 120 sahabə bu Qədirxum hadisəsini nəql edib, rəvayət ediblər və kitablarında qeyd ediblər. Əgər bu qədər bu hadisə aydınsa, bu qədər həm şiyə mənbələrində və həm əhl-i sünnə mənbələrində bu qədər buna yer verilibsə, bütün alimlər, əksər alimlər bunu qeyd edibsə, əgər elədirsə, bəs niyə bu qədər ixtilaflar var? Yəni, İslam dini müxtəlif təriqətlərinə bölünür və bu məsələdə fikir ayrılığı var, ortaq nəticəyə gələ bilmirlər. Bunun səbəbi barədə danışmağınızı istəyirəm. Əlbəttə ki, heç şübhəsiz bunların biz ötən verilişimizdə də Əli əleyhissalamın adının Quranda gəlməməsi barəsində olan səbəblərdə də bir sıra mətləblərə işarə etdik ki, şübhəsiz bunun səbəbləri var. Nə üçün nə üçün bu ixtilaflar yaranıbdır? Ki, Həzrət Əli dünyavi və şəxsi mənafelər olubdur bu ixtilafların səbəbinə. Parçalanma, əgər məzhəbin parçalanması, dinin parçalanması baxımından baxsaq. Amma istəmirəm mən daha doğrusu, fikir edirəm məqsədiniz də əslində bu deyil. Yəni, biz bu yönümdən baxaq ki, nə üçün Qədirxum hadisəsində bu cür görə-görə bəs Qədirxum rəvayətin özündə fikir ayrılıqlar var. Təbii ki, mən bunu istədim sözünüzün cavabında, sualınızın cavabında deyəm ki, o fikirlər, həmin fikirlər səbəb olur ki, o əsl şəxsi qərəzlər, dünya qərəzləri, hakimiyyət qərəzləri səbəb olur ki, Peyğəmbərin hədisində təvil etsinlər və dəyişiklik etsinlər. Biz necə ki, tarix boyda görürük, yəni Peyğəmbərin Quran-ı Kərimdə təhrif yoxdur. Amma təhrif yoxdur deyəndə bu o demək deyil ki, mənasında da təhrif yoxdur. Quran-ı Kərimin ləfsində, kəlmələrində təhrif yoxdur, hərflərində təhrif yoxdur. Amma mənasında heç də şübhə yoxdur ki, mənasında təhrif olunub. Eləcə də hədislərdə. Yəni, mənası bir sıra bəziləri öz mənfəətlərinə əsasın mənalarını yozublar. Necə ki, bu gündə hər hansı bir şəxs, yəni bu o demək deyil ki, Quran təhrif olub, demək deyil, hər hansı bir şəxs Quran-ı Kərimi açıb özü istədiyi kimi məna etmək onun, yəni bunu eləyə bilər. Baxmayaraq ki, günahdır, haramdır, cəhənnəm vədəsi olubdur. Amma yəni bu mümkündür. İstəsələr, yəni bunu etmək mümkündür. Qədir hədisində də o cür. Elə ona görə də biz görürük ki, mütaliələr əsasında yəni maraqlı bir şeyə yetişdim mən. İnşallah ona işarə edəcək ki, hədis Qədir hədisində vardır. Ələstu əvlabikum min ənfusikum. Sonra orada Peyğəmbər buyurur, mən qudumullah fəhazam əliyyum mollas. Səhih Müslümdə və Səhih Buxarıda bu yoxdur. Yəni, bu hissə yoxdur. Dediyim kimi, Səhih Müslümdə o digər yerlərində, o cümlədən hədis səqilində işarə olmuşdur ki, yəni Qədirxumun xütbəsində bu hissə yoxdur. Bir müstədrəkü səhihin var. Müstədrəkü səhihinə məqsəd budur ki, yəni adından məlumdur. Yəni, səhihinə məqsəd Səhih Müslim və Səhih Buxarıdır. O kitabların gözündən yayılan hədisləri ona əlavə edir. Orada bunu gətirib, müstədrəkü səhihin bunu əlavə edib. Yəni, bu hissəni əlavə edib. Əgər bu hədislər sünni mənbələrində varsa, zərurəti yoxdur hədisin bir tərəfi bir kitabda, başqa bir tərəfi bir kitabda, başqa bir tərəfi bir kitabda, parçalanmış formada bir kitabda var. Onların hamısını yığanda təqribən bizim bir mənbədə olduğumuz qədər də olmasa ona yaxın mətləblər oradan ələ gəlir. Yəni, bu əsl məqsəd bu vardır, yəni bunu edirlər. Gəldilər Qədirxum hadisəsinin barəsində artıq dediyim kimi yüzlərlə mənbə bunu eləyə bilməyiblər artıq burada dəyişiklik etsinlər. Mən kuntu molla, fəhazə əliyyum molla müxtəlif mənbələr vardır əhl-i sünnə mənbələrində, kitablarında mədrəşlər vardır, sənədlər vardır ki, onlar da bunu qəbul edirlər. Bu hədisin bu ləfslə, bu kəlmə ilə Peyğəmbərdən sadir olması. Amma gəlib artıq burada
Ləfsi təhrif yox, hədisi yəni kəsməyiblər. Yəni artıq bu hissəsinə əl götürə bilməyiblər. Mən bir də burada bir təmsil kimi deyim. Bir sıraları yəni sizin də məlumatınız şübhəsiz ki var. Peyğəmbər Rəsul Əkrəm sallallahu alayhi ve sellemin Tövrətdə və İncildə gələn çox işləri dəyişdilər, amma yenə də onunla belə Allah təbarək və təalanın mərhəmətinə və məhəbbətinə, inayətinə əsasən bir sıra yerlərdə yenə də görürük ki, o işarələr hələ də qalmışdır. Orada qeyb əli olmuşdur. O qeyb əllərdən biri də burada olmuşdur ki, artıq bu kəsintilərdə, bu ləfsi təriflərdə bu ibarə mən kuntum mola fə hazə əliyyum mola ibarəsi Allahın inayəti ilə qalmışdır. Bunu neyləsinlər deyə artıq təhrifə, mənəvi təhrifə burada sövq olunub. Burada vəli kəlməsin, mövla kəlməsin təhrif edib, vilayət mənası ki, həqiqətdə xəlifə mənasındadır və əmir mənasındadır, hakim mənasındadır, onu digər mənasına, yəni heç də bu Peyğəmbərin xütbəsi ilə münasib olmayan bir mənaya, yəni dost mənasına təvil və təfsir edirlər ki, bunun əlbəttə vaxtımız bilmirəm nə həddədir, ona geniş izah vermək lazımdır. İnşallah biz bu mövzulara qayıtacağıq və bu barədə daha ətraflı danışırıq, amma təəssüf olsun ki, vaxtımız sonacaq. Mən dəvətimizi qəbul edib studiyaya gəldiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılar, vaxtımız çərçivəsində çalışdıq ki, bu Qədir Qum hadisəsi ilə əlaqədar müxtəlif məqamlara işarə edib. Ümid varam ki, vaxt çərçivəsində biz bir çox məqamlara aydınlıq gətirə bildik. Diqqətinizə görə çox sağ olun. Allah Allah'ım anlayalım.